Salamlayırıq hər kəsi. Yeni kolleksiyamız gəlib. Bu müqəddəs Ramazan ayında sizlər üçün yeni çeşidlər təqdim edirik. Baxın, belə bir gözəl dini rəngdə, elə model özü də dini bir modeldir xanımlar. Çox gözəl yeni kolleksiyamızdan olan üçlü bir dəstdir. Yaşıl rəng, üzü payetlərlə, baxın, üzəri belə payetlərlə bəzədilmiş nakitqa, şalvar və kofta. Baxın, kürəyində istəyirəm görəsiz nakitqamızın. Baxın, bu formada belə bir gözəllikdir. Ölçülər 42-dən 50-yə qədərdir. Keçirik növbəti modelə. Modelimizə baxın, xanımlar. Belə bir köynək və şalvar plastik stildə. Rastvetka, baxın, belə bir formada. Rastvetkadır, qollarda olan işçilik. Baxın, belə bir qollarda üzərində işçilikdir. Köynəyi kostyumdur. Ölçülər 42-dən 50-yə qədərdir xanımlar. Çox gözəl bir modeldir. İstəyirəm, bax, qolunu tam sizə göstərə bilim. Bax, bu formadadır. Görürsünüz, belə bir formadadır xanımlar. Gündəlik kokteyl üçün nəzərdə tutulmuş bir dəstdir. Növbəti dəstə keçid alaq. Ən sevimli dəstimizdir. Bir neçə növ rəngləri gəlmişdi, bitmişdi. Bu mint yeşili də yeni gəldi xanımlar. Dəstimizə daxildir. Sizə göstərim bu şəkildə, görəsiz, bax, belə bir dəmir düymələrlə pencək, səliqəli şəkildə işçilik xanımlar. Bax, belə bir gözəl dəsti şalvarı ilə birlikdə. Ölçülər 42-dən 50-yə qədərdir xanımlar. Yeni modellərimiz gəlib, hər birinizi bizə dəvət edirik.